Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Masazır qəsəbəsində 1,5 sotda, yəni sot yarımda tikilmiş 3 otaqlı kubçalı bir ev təqdim edirik. Ev qoşa daşdan tikilmiş evdir. Yerdən 8 daş kürsülü tikilib. Onun həyətindəyik, belə bir həyəti var. Pəncərələr qoyulub, plastik pəncərələr. Evin ümumi sahəsi 80 kvadratdır. Diqqətlə baxsanız beton karkas fundamenti var və yuxarıdan kəməri var. Ev tikilib, üstü örtülüb, pəncərələr qoyulub. Qiyməti 27 min manatdır. Evin qiyməti 27 min manatdır. Evin iç işləri qalıb, bu vəziyyətdə satılır. Geniş otaqdır. Burada digər mətbəx otaqları da göstərirəm sizə. Hamısının pəncərəsi var. Sanitar qovşağıdır. 3 otaq mətbəx sanitar qovşağı. Bu vəziyyətdə ev 27 min manata satılır. Alıcının istəyi olarsa 35 min manata bu evi tam təmirli təhvil vermək olar. Sot yarımda tikilmiş 80 kvadrat ümumi sahəsi olan qoşa daş evdir. 3 otaqdır. Yerdən kürsülüdür. Bu vəziyyətdə 27 min manat, tam təmirli vəziyyətdə 35 min manata təhvil vermək olar evi. Ətrafda hamısı yaşayışdır, kubçalıdır. Daha dolğun ətraflı məlumat üçün 055-070-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.